Buradan üzme tutup... Bir neçə gün əvvəl Göyçə rayonu Ulaşlı Şıxlı kənd sakini olduğunu bildirən Kəmalə İsmayılova xəbər saytları və sosial şəbəkələr vasitəsilə şikayət olaraq bildirib ki, Göyçə rayonu icra hakimiyyətinin başçısından onların atasına məxsus 30 il əkib becərdiyi torpaq sahəsini sənədlər əsasında verilməyini istəyib, amma sözü gedən torpaq sahəsi ona verilməyib və bu səbəbdən narazılığını ifadə edib. Göyçə qəzeti.az saytının araşdırması nəticəsində məlum olub ki, İsmayılova Kəmalə Ağa Səfqızı şəxsin Azərbaycan Respublikasının vətəndaşlığı şəxsiyyət vəsiqəsi mənsubiyyəti öz təsdiqini tapmır. Bununla yanaşı Kəmalə İsmayılovanın iddia etdiyi kənd təsərrüfatı təyinatlı torpaq sahəsi əslində Göyçə rayonu Potu bələdiyyəsinin mülkiyyətinə aid olan torpaq sahələrindəndir. Kəmalə İsmayılovanın iddialarına cavab olaraq əldə edilmiş məlumatlara görə ərazidə torpaq islahatı aparılan zaman kənddə qeydiyyatda olmadığı üçün ona pay torpaq sahəsi ayrılmayıb. Lakin digər ailə üzvlərinin hər birinə Ulaşlı Şıxlı kənd ərazisindən pay torpaq sahəsi verilib. İsmayılovlar ailəsinə ayrılmış pay torpaq sahəsi yaşadığı fərdi yaşayış evindən aralı olduğu üçün istifadəsiz olan hazırda iddia etdikləri 0,80 hektar torpaq sahəsini qeyri-qanuni olaraq istifadə eləməyə başlayıblar. Əvvəllər bu torpaq sahəsindən onun həm kəndlisi, həm də yaxın qohumu Rəvan İsmayılov da qanunsuz olaraq istifadə edib. Həmçinin bildirilir ki, sözü gedən 0,80 hektar torpaq sahəsi digər kənd sakinlərinə ayrılmış həmin zaman vətəndaş tərəfindən istifadə edilməyən torpaq sahəsidir. Həmin məsələ ilə bağlı Potu bələdiyyəsinin sədri Zamiq İbrahimov tərəfindən Kəmalə İsmayılovaya yazılı xəbərdarlıq olunmuş, vətəndaş xəbərdarlığa əməl etmədiyindən rayon polis şöbəsinə müraciət edilmişdir. Bundan başqa Kəmalə İsmayılovaya bir neçə dəfə ərizələri ilə bağlı izahat verilib. Torpaq sahəsindən yalnız icarə və istifadə hüququ olduğu halda istifadə edə bilməsi barədə məlumatlandırılıb. Rayonun Ulaşlı Şıxlı kəndinin digər sakini, vətən müharibəsi iştirakçısı Əlil Nurlan Nuriyev və ailə üzvlərinə ayrılmış pay torpaq sahəsi normadan az olduğu üçün sözü gedən torpaq sahəsinin qanuna uyğun qaydada həmin şəxsə ayrılması üçün müraciət olunub. Qeyd edirik ki, torpaq bələdiyyə mülkiyyətidir, qanunla qorunur və idarə olunur. Odur ki, Kəmalə İsmayılovanın Göyçə rayon icra hakimiyyətinə qarşı səsləndirdiyi fikirlər həqiqəti əks etdirmir. Sadəcə olaraq, özünü müdafiə məqsədi ilə əsassız iddiaları irəli sürməklə rayon rəhbərliyini hədəfə alıb. Fatimə Mövsüm, Göyçay TV.